Dəyərlilər izləyicilər, hər vaxtınız xeyirli olsun. Masazır qəsəbəsində baxın belə bir təmir və yekunlaşma üzrə olan 3 otağlı, kupcalı, çıxarışlı belə bir həyət evi satılıb. Həyətin sahəsi baxın belədir. Həyətə rahat şəkildə 2 maşın daxil ola bilər. Səlzəmisi var, yerdən kürsülüdür. Ünvan Masazır qəsəbəsi, 569 nömrəli marşrutun son dayanacağı tərəfdədir. Evdə təmir və yekunlaşma işləri gedir, dəyərlilər izləyicilər. Yəni fasad boyası qalır, evdə laminat işləri qalır. Yerdən kürsülüdür. Baxın, həyətanın sahəsində də gördüyünüz kimi 2 maşın tam rahat şəkildə daxil ola bilər. Baxın, belə bir evin giriş hissəsi var. Deməli, qapı və laminat vurulub tam hazır şəkildə təhvil veriləcək. Yəni burada evlər çoxdur, hər qiymətə ev var. 43, 44, 45 min manat arasında evlərin qiyməti dəyişilir. Mətbəxinin yeri Yəni istipo oldu, yəni beton olduğuna görə yəqin ki, istipo oldu. Hardasa burada 3-5 gününü iş qalıb. Bir daha qeyd edim, 43, 44, 45 min manat arasında evlərin qiyməti dəyişilir. Avoy seçimi yaxşıdır. Otaqları genişliyi yaxşıdır. Burada yerləşir evin belə bir böyük yataq otağı və kiçik yataq otağı. Burda 2 otaq var, 3 otaq var, 6 garajlı proyekt olan evlərdən var, hər tipdə, hər proyektdə evlərdən var. Buyurun, zəng edin, maraqlana bilərsiniz. Yəni qeyd etdim ki, məhsurdandan hardasa bir 300 metr, 400 metr məsafədədir. 569 nömrə marşrut xəttini ana magistral yoldan da hardasa 3-4 kilometr məsafədə yerləşir.